Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Bəli, məntiq dərsi, şifrələr mövzusu, yəni ikinci dərsindəyik. Həftə içi 2-3 dəfə məntiq dərsləri sizlərə təqdim olunacaq və magistratura müəllimlərin işə qəbulu dövlət qulluğu proqraması əsasında yazılmış İPK tədris mərkəzinin çap etdiyi kitabdan dərslərimiz qeydə alınır və hər bir videonun sonunda ev tapşırığı olaraq verilir. Nə mənada ev tapşırığı? Yəni, qeydə aldığın tiplər həmin nömrələrə oxşar olan tiplərdəndir. O mənada birinci videomuzda 1-50 arası nömrələri tapşırdım və onlara aid bəzi nümunələri göstərdim. Amma ikinci dərsimizdə 50-100 arası nömrələrdən bəzi tipləri seçdim, oxşar nümunələrdən və hər halda ikinci dərsimizdə 50-100 arası nömrəli mütləq kitabı əldə edin satışdan uşaqlar, mütləq və həftə içi mənimlə bərabər çalışın, inanın ki, mütləq nəticə əldə edəcəksiniz. Başlayaq. Şifrələr mövzusudur, yenə mövzumuz. Hər bir hərfə bir rəqəm uyğundur. Diqqət edin sözlərə. Bəzən birinci hərflərlə, bəzən orta hərflər, bəzən axırıncı hərflər mühüm rol oynayır. İndi burada mən axırıncı hərflərlə yanaşmaq istəyirəm. Diqqət etsəniz, sözlərimizdə, yəni iki sözün sonu A hərfi ilə bitir. A hərfi ilə bitir. Amma variantlara diqqət etsəniz, 5 ədəd, 2 rəqəmlə bitən, yəni eyni sonlarına diqqət etsəniz, eyni rəqəm 7. Aydındırma, 7-dir. Bu deməkdir ki, A hərfinin şifrəsi 7-dir. Aydındırma. İndi mən bütün A hərflərinin üzərinə 7 yazıram tez bir zamanda. O zaman A, B, C, yəni birinci şifrə açılmış olur. Çünki 7 ilə başlayan bir sözün, bir variantımız var. Demək ki, 723 A, B, C-nin şifrəsidir. Uyğunlaşdırdıq. Bizdən tələb olunur B, C, D. İndi doldurmaq olar, bütün hərfləri doldurmaq olar, problem yoxdur. İndi bizdən B, C, D tələb olunur. Biz artıq B hərfinin şifrəsini 2, C hərfinin şifrəsini 3 təyin etmişik, üstündə yazdıq. Dini əslində tapmağa ehtiyac da qalmadı. Bilinir əslində variantlara baxanda, amma ehtiyac da qalmadı. 23-dən başlayan, yəni bir variant var, C variantı. Bəli. İkinci suala gəlin, baxaq, yenə eyni tipdə, amma bu dəfə rəqəmlə, yəni üçüncü sətirdəki bizdən tələb olunur, onun şifrəsi tələb olunur. Yenə həmin formada, amma biraz qarşılıqlıq olmasın, rəqəmə qarşı rəqəm durur burada, biraz diqqətli olmaq lazımdır. Belə baxanda, birinci gəlin rəqəmlərə baxaq, 2-4 var, 2-3 var, amma bir dənədir. Amma variantlara baxanda əvvəllərdə, yəni birinci yerdə 7-lər var, 5-lər var. Onları çıxardırıq, qalır A bəndi fərqli. Bu deməkdir ki, A bəndi ikinci sətrimizə, bizim ikinci sətrimizə bax buna uyğundur sayılır. İndi mən qarışıqlıq düşməsin deyə uşaqlar, ikinci sətirdə yazılmışların üzərinə A bəndini yerləşdirirəm. Baxın 4 7 5 1, 8 yerləşdirdim. Tamam. İndi isə bizdən tələb olunur. 31.458. Baxaq, mənim tapdığım kifayət edirmi? 5, 3-dür gördüyünüz kimi. Daha doğrusu 3, 5-dir. Bax, burada mən çaşmıyam uşaqla, mən izin çaşdım. Yəni, 3, 5-dir. 5, 3 deyil, ha. 3, 5-ə bərabərdir. 5, 3-ə yox. Bax, 3-5-ə bərabərdir. 3-5-ə bərabərdir. Burada biraz diqqətli olaq. Bax, mən də çaşacaqdım gözünüzün qarşısında. 3-5-ə bərabərdir. Bax, 3 bərabərdir 5. 5 bərabər. 3 yox. 3 bərabərdir 5. İndi biz bax, burada 3-ün altında gəlin 5 yazaq. 1 nəyə bərabərdir? 1 4-ə bərabərdir. Gördüyünüz kimi 1-in altında 4 yazaq. 4 nəyə bərabərdir? 4 7-yə bərabərdir. 4-ün altında 7 yazaq. Belə uşaqlar, əslində kifayət etdi, çünki 547 ilə başlayan bir variantımız var, C variantı doğru cavabdır. Bəli. İndi isə üçüncü suala baxaq. Yəni, tip olaraq seçdim, amma yenə eyni mövzudur əlbəttə. Yenə rəqəm yaxud simvol belə. Baxsaq, iki belə qardənəcək kimi, onlar iki dairələri çıxardırıq, bir fərqli olan rombo formasında, bax, ikinci sətirdəki qalır. Bizimlə, yəni eyniləri çıxardıram. Belə variantlara baxanda 2 birlər çıxarılır.
ikilər çıxarılır. Fərqli olan Y variantıdır. Amma şəkilə baxanda qar dənəcikləri və dairələr çıxarılır. Fərqli olan budur. Variantlara baxanda isə fərqli olan Y variantıdır. Ona görə belə çıxır ki, Y variantı dəqiq ikinci sətrə uyğundur. Dəqiq ikinci sətrə uyğundur. Ona görə mən Y variantını ikinci sətrin üzərinə yerləşdirirəm. 6, 1, 3, 8. Baxaq, yanaşmamız kifayət edirmi suala cavab verməyə? Dairə 1-dir, 1 yazdım. 8 yazdım, gördüyünüz kimi uyğun olandır. Qara kvadrat 3-dür, rombumuz 6-dır. Və beləliklə, 1836 A bəndi doğru cavabdır. 4-cü sual da marallıdır. Bu da belə bir tipdir, yəni proqramda olan suallardan birisidir. Burada artıq hər bir sözə bir hərf uyğundur, hörmətli izləyicilər. Belə baxanda, birinci sözə və ikinci sözə diqqət etsəniz, C hərfi hər ikisində var. C hərfi hər ikisində var. F hərfi hər ikisində. Daha doğrusu, gəlin üç sözün üçünə də baxaq. Bax, C hərfi hər üç sözdə var. Demir, amma birinci də. Hər üç sözdə iştirak edir C hərfi. İndi sözlərə baxanda, hansı söz həm burada, həm burada, həm burada var? Hansı söz? Əlbəttə, baş sözü. Demək ki, uşaqlar, baş sözü uyğundur C hərfinə. Bax, belə. İndi isə gəlin, baxaq. Poz sözünü axtarıram. Poz sözünü axtarıram. Poz sözü hansı hərfə uyğundur bilmək üçün. Baxın, burada poz var, burada da poz var. İndi hansı hərfdir ki, həm burada var, həm burada var, amma burada yoxdur. Aydındırma. Çünki poz ikinci sətirdə var, üçüncü sətirdə var, birinci sətirdə yoxdur. Ona görə deyirəm ki, o hansı sözdür ki, hansı hərfdir ki, həm ikinci, həm üçüncü sözdə var. Əlbəttə ki, S hərfidir. Həm ikinci sözdə, həm üçüncü sözdə, amma birinci sözdə yoxdur. Demək ki, poz S hərfidir. Amma bu bizə hələ kifayət etmir. Çünki CS iki bənddə bizi gözləyir, o mənada deyirəm. İndi gəlin tap sözünə baxaq, uşaqlar. Tap sözünü axtarıram. Tap sözü, gəlin baxaq, bax, biri, burada da var, burada var, amma burada yoxdur. O hansı hərfdir ki, həm burada var, həm burada var, amma burada yoxdur. Əlbəttə ki, o F hərfidir. Demək ki, tap sözünün şifrəsi nədir? F-dir. Belə. Qaldı yay. İndi isə gəlin yayı tapaq. Yay həm burada var, həm yox, burada yoxdur yay, burada da yoxdur, amma bir dənə burada var. İndi o hansı hərfdir ki, bunlarda yoxdur, ancaq burada var, O hərfidir. O hərfidir. Belə uşaqlar, baxın, düzgün cavab 68-ci sualda uyğun gəldi, B bəndi. İndi isə gəlin 5-ci suala baxaq, sonuncu da. Bu da belə bir tipdir, yəni 50-ci sualdan sonraki nömrədir, 51-ci sual. Yenə deyirəm, mütləq çalışın sualları uşaqlar. İndi bunu açmaq lazımdır. Hərflər nöqtə, xərflər uyğunluqdur, yəni. Cədvəldə uyğunluq göstərilmişdir. Uşaqlar, belə baxanda, baxın, M hərfi, düzdür mü? M hərfi. Belə baxanda uşaqlar, mən bunu tək də götürə bilərəm, belə iki dənə də götürə bilərəm. Çünki tək olan da varımdır, dairə xət olan da varımdır. Amma variantlara baxanda, variantlara görə hərəkət eləyəndir, variantlara görə hərəkət eləyəndir. Yəni, məcburuq ki, biz onu uyğun götürək, ona görə deyirəm. Deyək, uşaqlar, bu oldu mu? Bunu bir dənə götürürük yığla, yəni uyğun variantı tapmaq üçün. Sonra, bax, bu xət və dairə, yox. Bir deyik uşaqlar, mən çaşmayım. Bu dairə, burada çaşmayım mən inşallah. Uşaqlar, burada bir dairə, bəli, Y-dı. Sonra, baxın, mən çaşmayım. Hə, bir də bu, baxın. Baxın, da, gördünüz, Z-dı. Belə, bir də qaldı bu. Belə, Y. Oldu B bəndi, 51-ci sualda B bəndi oldu. Bəli, uşaqlar, bitti. 5 sual seçmişdim, 5 sual təqdim etdim. Ümid edirəm ki, videolardan mütləq yəni, tutur mənim fikrimi izləyici. Sonucu da yenə deyirəm, ali təhsilli insanlardır bu proqrama əsasında hazırlaşanlar.
Bir də uşaqlar yorumlarda bundan öncəki videoda izləyicilərdən biri yazdı ki, müəllimə bir kitabı çalışmaq istəyirik, amma kitabı bəlkə əldə edə bilmədi. Xahiş edirik, screen edib bizə sualları ötürün. Mən söz verdim və sözümün üstə dururam. Screen edib yerləşdirmişəm ekrana, indi sizlərə təqdim edirəm. Kitabı əgər yaxın bir zamanda əldə edə bilmədinizsə, mütləq yaxın bir zamanda əldə edin. Çünki hər dəfə ola bilər videoda mən onu yerləşdirə bilməyim. İndi tətildəyəm, amma bir neçə gün sonra dərslərim başlayır. Ola bilər bir dəm, yəni yaxın bir zamanda xahiş edirəm, mütləq kitabı əldə edin və çalışın. Bugün isə 50-100 arası artıq ev tapşırığı kimi tapşırılır. Növbəti videolarımız da videomuzda 100-dən sonrakı nömrələrdən tip olaraq təqdim olunacaq və evə tapşırılacaq. İndi isə buyurun, mən ekrana yerləşdirmişəm, hörmətli izləyicilər, screen edin, biraz tez-tez ötürək, screen edin uşaqlar, bilmirəm, sizə yorucu olar, onu yerləşdirmək mənim üçün böyük bir iş deyil, sadəcə sizə yorar. Kitab alsanız təbii ki, yaxşıdır, amma mən söz verdim deyə uşağa yorumlarda izləyəcəyə ona görə. Buyurun. Burada müəyyən bir hissə. Screen edin, tez-tez ötürürəm. İkinci. Yəni, 100 arası bütün nömrələri yerləşdirmişəm ekrana. Xahiş edirəm, tez-tez screen edin. Amma yorur da, sizi yorar telefondan baxmaq. Kitabı mütləq əldə edin. Bu ara bu il iştirak etdiyinə öz yayımladığım suallara görə bilirəm ki, bunlar bu ilin MIG 2019 yazar yanında, yəni iştirak etdi. Qəbul proqramasında bu il. Ardıdır. Göstərdiyim nümunələrdəndir uşaqlar. Çətin deyil. Ehtiyacı yoxdur. İnanın, bu dərslərdən siz yetərincə yararlana bilərsiniz. Yox, mütləq kursa, mütləq hazırlığa getməlisiniz. Bəyən, öz müəlliminiz ola bilərsiniz. Burada 100-ə qədər babən tapışırdım, 100-ə qədər uşaqlar. Bitti. Bu qədər hörmətli izləyicilər. Mütləq çalışın. Oldu mu? Sağ olun. Sizə uğurlar.